Wi-Fi'lar, pulsuz Wi-Fi'lar ictimai yerlerde pulsuz internetten istifade. Məsələn, bunlardan istifadə etmək, o şəbəkəyə qoşulmaq nə dərəcədə təhlükəsizdir? Sizin şəxsi məlumatlarınız, cihazlarınız nə dərəcədə təhlükəsizdir həmin şəbəkədə? Və bunu araşdırdıq. Yetin soruşu, ekspertlərdə danışdılar, həmin sayın mütəxəssisləri və istifadəçilər. Baxırıq. Telefonunuzun içindəki məlumatları götürmək ehtimalları var. Yəqin ki, o nəsə istifadə eləsə, ondan sənə təhlükə gəlir. Son zamanlar ictimai yerlərdə, xüsusən belə parklarda pulsuz Wi-Fi-lərdən istifadə edirik. Amma bəzən internetə daxil olarkən buna o qədər aldı oluruq ki, əsas məsələni unuduruq. Bəli, mütəxəssislər deyir ki, ictimai yerlərdə pulsuz Wi-Fi-lərdən istifadə zamanı telefonlarımıza müəyyən təhlükə yarana bilər. Məndə proqram var, təhlükəsizlik proqramı var. Qıraq bir tərəfdən mənim telefonum heç bir təhlükə daxil olmur. İşə gedib evdə tuturam, parkda şey heç istifadə eləməmişəm. Obyektlərdə daxil olmuşam, belə parklar zada xeyr. İctimai yerlərdə Wi-Fi texnologiyasından istifadə etməklə pulsuz olaraq internetə uzaq məsafədən bağlanmaq daha asan və rahat olsa da, bu eyni zamanda kompüter və telefonlarımızda saxlanılan fərdi məlumatlarımız üçün riskli ola bilər. Ekspertlər kütləvi Wi-Fi çıxışı nöqtələrini şəxsi məlumatların oğurlanması baxımından potensial təhlükə mənbəyi sayır. Bu üsulla internetə daxil olan istənilən cihaza müdaxilə mümkündür. Dövlət tərəfindən tənzimlənən şəbəkələrdə ciddi təhlükəsizlik qaydalarına riayət olunur. Ancaq digər bir şəxsi obyektlərdə və yaxud ictimai yaşayış obyektlərində təhlükəli ola bilər. Burada IT məsələlərinə diqqət edilməli və şəxsi məlumatların digər üçüncü şəxslərinə keçirilməsinin qarşısına alınmalıdır. Bəzi ticarət obyektlərində hakerlər şəbəkə təşkil edirlər və ona bilmədən siz qoşulursunuz. Elə bilirlər həmin ora aiddir, obyektə aiddir, amma əslində elə deyil. Onlarda məlumatlarınızı götürmə ehtimalı var. Onsuz da ağlı telefonlarımızın çoxsunda Wi-Fi şəbəkələrinin altına yazılır, qeyd olunur ki, güvənli olmayan, güvənli olan belə bir şeylər. Onlara nəzarət olunmalıdır. İctimai yerlərdə Wi-Fi şəbəkəsindən istifadə edərkən təhlükəsizliyi təmin etmək üçün müəyyən qaydalara əməl etməyimiz tövsiyə olunur. Hər hansı bir fərdi istifadəçi öz məlumatlarının digər bir şəxsin əlinə keçməsinin qarşısını almaq üçün öz telemobil cihazında və ya digər hər hansı bir internetə çıxış cihazlarında müəyyən diqqət edici məqamlar var. Telefon ayarlarından öz şəxsi məlumatların kənar bir şəbəkəyə ötürülməsinin qarşısını almaq müəyyən parametrlərdə düzənləmələr eləməlidir və bunun qarşısını almalıdır. Tövsiyə olunmur çox istifadə eləmək. Məlumatlarınızın götürmə ehtimalları var. Güvəndiyiniz, həmişə getdiyiniz yerlərdə, həmişə qoşulduğunuz Wi-Fi şəbəkələrinə girirsəz daha yaxşı olar. Amma adam var, hər dəfə axtarır, tapır, yəni ki, o cür biraz problemdir. Xatırladıq ki, bir müddət əvvəl Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında elektron təhlükəsizlik xidməti də əhalini ictimai yerlərdə Wi-Fi şəbəkəsindən istifadə edərkən diqqətli olmağa çağırıb. Xüsusən də Wi-Fi şəbəkələri üzərində bank hesablarına və həssas fərdi məlumatlara daxil olmaq, onlayn alış-veriş etmək tövsiyə olunmur.